Dekabrın 27-sində saat 15:30 radələrində Azərbaycanın Xocavənd rayonunun Ağdam kəndi istiqamətində qanunsuz erməni silahlı qrupu və ya ərazidə qalmış Ermənistan silahlı qüvvələrinin qalıqlarından ibarət 6 nəfərli dəstə Azərbaycan ordusunun bölmələrinə hücum edib. Nəticədə bir nəfər hərbi qulluqçumuz əsgər Qəmbərov Elmir Railoğlu şəhid olub. Əsgər Əliyev Emin Süleymanoğlu isə yaralanıb. İlkin tibbi yardım göstərildikdən sonra yaralı hərbi qulluqçumuz tibb müəssisəsinə təxliyə edilib. Həyatı üçün heç bir təhlükə yoxdur. Görülən tədbirlər nəticəsində qanunsuz erməni hərbi dəstəsinin 600 üzvü məhv edilib. Bu kimi hal təkrarlanarsa, Azərbaycan ordusu tərəfindən qəti tədbirlər görüləcəkdir. Müdafiə Nazirliyinin rəhbərliyi şəhidin ailəsinə dərin hüzünlə başsağlığı verir və səbir diləyir. Allah rəhmət eləsin.